Demək olar ki, bütün dövlət qurumlarına, hətta prezident aparatına həm teleqramlar, məktublar, media vasitəsilə çatdırmışam. Lakin bu günə qədər də olaraq müsbət bir rəy, yəni qanunlar çərçivəsində olan bir rəy verilməmişdir. İskəndərov Qafar Bədəlxan oğlu 2017-ci ildə xaricdən Azərbaycana gəlib, lakin Nəsimi rayonu Nəsib bəy Yusifbəyov küçəsi 25-27 sayılı ünvanda yerləşən evini tapa bilməyib. O iddia edir ki, evi 2017-ci ilin may ayının 16-sında Regal MTK adlı tikinti şirkəti tərəfindən Nəsimi rayon icra hakimiyyətinin başçısı Asif Əsgərovun razılığı ilə sökülüb. Dəfələrlə dövlət qurumlarına, məhkəmələrə müraciət etsə də vətəndaş hüquqlarının bərpa olunmadığını bildirir. 2017-ci ilin may ayının 16-sında mənim evim, 2 mərtəbəli evim, Nəsib bəy Yusifbəyli 25/27 ünvanında yerləşən, mənim icazəm olmadan, heç bir qanuni sənədlə, yəni məhkəmənin qərarı olmadan sökülmüşdür və mənim əmlakım talan edilmişdir. Bununla əlaqədar həm polisdə, həm prokurorluq orqanlarına, həm də hal-hazırda məhkəmələrdə işlər gedir, lakin heç biri mənə qanunlarımız çərçivəsində cavab verməkdən imtina edirlər. Yəni, cinayət işinin qaldırılması, ümumiyyətlə, son halda isə mənim hətta orada evimin olmadığını göstərirlər. Lakin məhkəmə sənədləri mənim əlimdədir və orada göstərilir ki, 1998-ci ildə Nəsimi rayon məhkəməsinin qərarı ilə mənim yaşayım hüququm tanınmış və eyni zamanda ora qeydiyyata düşmüşəm. Həm də dövlət tərəfindən texniki pasport verilmiş, həmin sahəyə eyni zamanda mən torpaq vericisi ödəmişəm. Lakin bunların heç biri nəzərə alınmır. Sizin eviniz konkret olaraq hansı qurum tərəfindən sökülür? Nəsimi İcra Hakimiyyətinin başçısı Asif Əsgərovun razılığı ilə Regal MTK şirkəti tərəfindən sökülmüşdür. Demək olar ki, bütün dövlət qurumlarına, hətta prezident aparatına həm teleqramlar, məktublar, media vasitəsilə çatdırmışam, lakin bu günə qədər də olaraq müsbət bir rəy, yəni qanunlar çərçivəsində olan bir rəy verilməmişdir. Hal-hazırda maddi ziyan kompensasiyaları nəzərə alsaq, 1 milyondan artıqdır. Manatdan artıq, 1 milyon manatdan artıqdır. Məhkəməyə müraciət eləmişəm, hal-hazırda kassasiya şikayəti olaraq Bakı Apellyasiya Məhkəməsindən Ali Məhkəməyə kassasiya şikayəti vermişəm. Eyni zamanda Ali Məhkəmənin birinci iclası olmuşdur və ondan da Konstitusiya Məhkəməsinə şikayət vermişəm. Və hal-hazırda mənim sənədlərim Avropa Məhkəməsinə hazırlanmaq üzrədir. Məsələ ilə bağlı kanal oyuncusu olaraq video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.